həmişə güləcəm. Göz yaşım ürəyimə axıb qubar olsa da. Mən həmişə güləcəm. Kədər mənim ömrümə başdan başa dolsa da. Kimsə bilməsin deyə qəlbimin ağrısını. Ürəyimdə tutacam qocalan arzuların, ümidlərin yasını. Gizlədəcəm hamıdan, hər gün biraz böyüyən kədərimin yaşını. Mən həmişə güləcəm. Miskilli gözlərimin parıldayan nəmini, sevinç gözyaşı sanıb görməsinlər qəmimi. Görməsinlər içimdə aşıb daşan qədəri, sarmaşıq tək ömrümə dolaşan qəm kədəri. Mənə baxıb hər yetən nə xoşbəxti desinlər. Qoy mənim taleyimi saadətə qovuşan kama çatmış bilsinlər. Gizli göz yaşı kimi qəlbimə süzüləcəm. Mənim yükümü çəkən ürəyimin üzünə mən həmişə güləcəm.